Hədəfləri məhsuldarlığı iki dəfəyə qədər artırmaqdır. Xarici bazara toxumlu kartof ixrac etmək də qarşıya qoyulan məqsədlərdəndir. Əməkdaşımızın Tovuzdakı kartof sahələrindən hazırladığı reportajdan daha ətraflı biləcəyik. Elçin Əliyev uzun müddətdir kartofçuluqla məşğuldur. Bu mövsüm ötən ilkindən 10 hektar çox, 170 hektar sayda kartof becərib. Hədəfi istehsal artırmaqdır. Əkin yerini çoxaltmaqla yanaşı, məhsullarlığı da yüksəltmək istəyir. Bunun üçün suvarmanı innovativ üsullarla həyata keçirir. Suvarmamız çiləmə üsulundan gedir. Bu da ki, müxtəlif zərərverici həşəratlardan qorunması üçün, həm də ki, suya qənaət etmək üçün daha əlverişli üsuldur. Biz bu ildən xarici bazarlara həm toxum, həm də ərzaqlıq kartof çıxartmağı planlaşdırmışıq. Bu ildən həm də əkin işləri müasir texnikalarla aparılır. Əkin sahələrinə də elit kartof toxumları əkilib. Gözləntilər özünü doğrultsa, hər hektardan azı 70 sentner məhsul gözlənilir. Bizdə təsərrüfatda Arizona, Kolumba, Fabula, Orchester sortlardır. Ötən il bu sortlardan biz öz sahəmizdə əkmişdik, yüksək məhsul götürdük. İndi hal-hazırda kartof sahəsində suvarma işləri gedir və kübrələrin verilməsi gedir. İndiyə qədər olan agrotexniki qaydaların hamısı yerinə yetirilmişdir. Tovuz ölkənin ən iri kartofçuluq rayonu olduğundan burada logistik mərkəzlər tikilib. Bu da məhsul itkisinin qarşısını almaqla yanaşı, həmçinin qiymətlərin tənzimlənməsi baxımından da əhəmiyyətlidir. Bölgələrdə yeni zavod, fabrik, agroparkların və digər istehsal müəssisələrinin fəaliyyətə başlaması, işsizlik probleminin aradan qaldırılması ilə yanaşı, regionun malik olduğu potensialdan düzgün istifadə mexanizmlərini də üzə çıxarır. Biz məhsulu çıxardırdıq, əldə qalırdıq, logistik bazalar olmadığından müvəqqəti olsa da məhsulumuzu saxlaya bilmirdik. Hal-hazırda bu ildən inşa olunmuş Tovuzda agro-logistik baza yaradılıb. Bu da biz sahibkarlara çox böyük köməkdir. Lazım olan vaxtı satışımızı aparıb, geridə qalan məhsulumuzu müvəqqəti saxlamaq üçün təmin edir. Ümumilikdə bu il Tovuzda 5869 hektar sahədə kartof becərilib. 190 min tona yaxın məhsul istehsalı gözlənilir. Al Məmməd Nəbiyev, Rauf Məmmədov, ASTV Xəbər.